Bakıda məsciddə 13 min manat oğurlayan şəxs saxlanılıb. Bu barədə Muğayın TV-yə Daxili İşlər Nazirinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, paytaxtın Yasamal rayonunda yerləşən məscidlərdən birində müxtəlif vaxtlarda iyanə qutularının oğurlanması barədə polisə məlumat daxil olub. Yasamal rayon polis idarəsinin 26-cı polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən hadisələri törətməkdə şübhəli bilinən 1999-cu il təvəllüdlü, əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Əli Novruzov saxlanılıb. Araşdırmalar nəticəsində onun oğurladığı iyanə qutularının içərisində ümumilikdə 13 min manatdan artıq pul olduğu məlum olub. Faktlarla bağlı saxlanılan şəxs barəsində 26-cı polis bölməsində toplanan materiallar Yasamal rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Əli Novruzovun qanunsuz əməllərindən zərər çəkənlər Daxili İşlər Nazirinə müraciət edə bilərlər deyə məlumatda qeyd olunub. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğan TV.